döyüşdür. Orda mən açıq deyim də. Yeni bir bazar yaratmışlar. Bazardan əlavə. Hər gün pul yığırlar. 10 manat verirlər cəmi. Qəddarlı 20 manat. İndi yanıb diklaş, imkan yox. Cəmi sürürüm, gəlib buna zülüm çəkin. Qvartına tıqalır. Alasla çörək yapala bilmir. Mən də bir vətəndaşım, mən də buna taksa çörək qazandım. Yəni talizmə görə deyirəm, əzməyin da milləti. Çünki mən o televizorda, internetdə, prezidentin əleyhinə danışanlar işləndə mən havalanıram. Niyə? Mən də azımca vətəndaşıyam. Niyə görəm mən? Prezident bir nəfər. Milyon nəfər deyil. Bir belə prezidentin əleyhinə danışdıran hamısı bunlar. Cəmaati əzirlər, sıxırlar, yaman günə salırlar, onlar da məcbur olub. Hər hər bir telefonu var, yazır ona prezident. Prezident neyləsin? Bax, mənə sualıma cavab etsin bu cəmaatda. Hər bir yanına prezidentin əleyhinə yazmaq deyil, onu prezident yandırmayayım. Onu prezident söndürməli deyil. Mənim xəbər var. Nədir bu? Fövqəladan. Mənim gözümün qarşısında oldu onun yanmaq. Nasıl mənim gözüm qarşısında oldu? Əgər fövqəlada işləsəydi, pajarlı olsaydı, ona yanmayacaq. Yanmayacaq. Vaxtında müdaxilə edilmədi. Pajarının suyu olmadı söndürsün. Bizim ne? Ama dünenden beri sağ olun ki. Yok bir dakika. Sağ olun ki siz geldiniz. Ben dünenden buraya 2 saat bu hendeme geldim. Bir çeken ola. O sözümü diyeyim ki. Bura şahsen yandırıldı. Bu nasıl ki böyle adında? Niye? Ya fevkaladan ki huzurlu oldu. Ya insanların ki huzurlu oldu. Ama gör neçə bir adamlar. Hamısı kesin tebeke. Bütçə çöre yaparır evine. Yaxşı bu ne demek? Hələ bir yerdə bir şeylə kimi. Bu təbəqəyə yarat ki, şərait. Bu gəsin. Bu gəsin. Biri bir söz deyək ki, bu qədər polkalar qalır o bazarda, tutun parlayı şərait, həştət bakiyərmə, küçü al verir. Mən də həmişə bunların əleyhinə olmuşam. Küçü al verir, prezident qərarı ləğv eləyibsə, ay Seyid, nə üçün bazarı yaradırsan? Yox, ləğv olunmayıbsə, deməli olmamalı. Olunubsa, bir də öyle olmamalı. Kim yaradır? Polisdən niyə gəldi bura müdaxilə? Polisdən tələb edirdi, bəli, niyə müdaxilə? Polis hələ heç nə tələb edirmir, deyir üstün bağla. Deyir pul verir. Yaxşı, bunu üstün bağladım, niyə? Səbəb nədir? Biz millətdə öyrənmişik, haqqı nədir? Borcum nədir? Verəcəyim nədir? Bax, bu millətin bədbəşiyi o da, ay xanım. Başqa bədbəşi yox burada. Doktor üstün bağlayan polisin bağını qalmış 20 dənə cinayəti var. Geçsin işinlə məşğul. O pul yığmağa, bazar kondu, bağla ona görə deyir ki, pul verəyim. Geçsin bağlı qalan cinayətlərin əslində ona dövlət o qədər pul verir dövlət büdcəsindən. Ancaq bizi qara milləti sıxmaqdan ötürü vermir ki, o pul olmaq. Polis bilirsiniz nə işləyir? Polis də bizim keşiyimizi qoruyur, amma söhbət nədir? Sizin görən kimi polis bir aradır çıxır. Niyə çıxdılar adamlar? Bəli, kameranı görən kimi... Niyə çıxdılar adamlar? Çıxır meydandan, bu üz ağlınırsa da. Diyar cəmiyyəti içində də, cəmaat içində də. Bunu bağlatmaqla sən nə qazandın? İndi fikir verin, bax, ən aşağı təbəqəm də. Bunlar belə çörək qazanır, taksilər belə... Bir dənə taksi yoxdur. Bunun ailəsi balasaqsa nə yer? Altından bizim ulu heydarımız demişdi ki, Azərbaycan ölkəsi azadlıqdır. Və azadlıq olduğu üçün qanun tələb eləməli atmaq. Bu boyda məsələ yanıb. Millərlə ailə, şax, böyük, kiçik, hamısı acından, kiralarda. Və 300 manatı bir ay verməyəndə bizi həddə tökürlər kiradan çölə. Biz Azərbaycan vətəndaşıyıq. Biz hansı ölkəyə qaşqın kimi gedək ki, bizi bu qədər tənqidlə, bu boyda yanlışın qabanda bir aidiyyəti qurum maddi maraq göstərmir ki, nə var nə var, Vergi Nazirliyindən rüşvət aldıqları üçün rüşvəti gizlətsinlər. Bu azadlıqdır, qorumaq lazımdır. Nə qədər ki qorxarsız, o qədər də bir işgəncəyə məruz qalacaq. Azad ölkəyə neyinəcək eləsinlər, acından qırılırıq. Mən bu dəqiqə milli qəhrəman, 2 evladəm, bir ailədən 4 milli qəhrəman olmuşam, 350 manatı kirada qaldım. Nə var, nə var, çöldə yaşamayım. Çöldə bir gənc yaşaya bilər, yox. Heç vaxt, təbii ki, yaşaya bilmək. Bax, bizi kimi millərlə az yaşlı cavanlarımız, hər ilə şəhid ailələri, milli qəhrəmanlarımızın ailələri bazarda oturun, mal satıblar. İndi bax, o bir damcı. Kütə ticarəti deyirlər, deyirlər ki, qanunlu vergidə deyirlər ki, bazar ərazisində, 3 kilometr ərazisində kütə ticarəti sayışdır, qanunlu dövlətimizin sərəcamıdır. Ulu heydarımız demişdi ki, azadlıqdır, hər də mənim bir ağacımı kəsən, mənim qolumu kəsən. Ancaq indi var o, polis rəisləri ağaçları kəsir, qeyri-qanunlu putka qoyur, deyir 3 min arenda. Bir ölkədə 3 min arenda olar, biz bəyəm erməliyiksə, bizi səhvinliklə, yox, elə baskın,
Batır kürsündən biz Erməniyə biz. Korkuya ne istəyirlər, deyil. Bu boyda yerə deyirlər ki, azad ölçək. Azad ölçək 20 manat verir. Bu hansı haqqa dağılır? Bu boyda polkaya bir günə 20 manat ödüyorsun. Hətta verməyəndə. Bu 20 manatı hara ödüyorsun? Polis əməkdaşları yığır, çevir alayının. General Zahir Abdullayevin qəbulundamışam dəfələnə. Hətta bunu verməyəndə. Polis əməkdaşlarının özlərinin içindən, gizli məmurlərdən, Nizami rayonun məhkəməsində hətta Azərbaycan Respublikasının baş metro istansiyasının naziri var idi, çıxartdılar. Əxlaqsız dövlət polisinə məmurluğuna qərar gətirən bir insandır. Onun evladı məhkəmədir Nizami rayonda. Hətta bu yer pulunu verməyəndə, birdən ki, qanun tələb eləyəndə, dövlətin qanunu tələb eləyəndə, aparırlar 15 tutka verirlər. Bu hansı qanunda çıxır? Sənin də ölkəndir, mənim də ölkəmdir. Sən döyüş olsa, mən nə gedəcəm sənə? Atamın xalası oğlu, bana Azad Əliyev, milli qəhrəman. Zahir, bir ailədən 4 milli qəhrəman. 20 manat bu nədir öz ölkəmizdə? Acından ölür, hiç sənərdə yatıramışım. Ha, bir günlərim məni evdən çıxardım, mən 350 manat pul verəmişim. Hiç sənərdəyəm. Yerlərim də yanıb. 2 dənə polkada 900 min ihmalım yalnız. İçiyə aldığım lan. 20 manat pul verir. Belə şey olar. Bu hansı ədalətdir? Hələ hətta bunu da dillənəndə o 20 manata qarşı ki, bir yoxdur, vermirəm. Polis əməkdaşları bizi güc göstərdiyib, aparıb sütkan edir. Bu ədalətsizdir. Gəlmə, həşdət bak, gəlmə. Həşdət bir manat deyirəm. Dövlətimizin qanununda, bazar ərazisində, 3 kilometrin ilində, küçə ticarəti sayılmır. Xırda ticarət sayılır, cənab prezidentimiz sağ olsun. Mehriban xanıma Allah uzun edir. Çəksinlər, Ərdəbəyv çəkinlər, azaltdıqdır. Kalanır. Cənab prezidentimizin xanımı Mehriban xanım, çox sağ olsun. Şəhid analarını qəbul edir. Kömək görsən, dövlət başçımız, millətə azaltlıq verir. Polis məmurları işkəndə edir. Bu boyda 2 dənə bak, bu boyda bitirilir, 900 min malım yanıb. Deyirəm ki, bunu hara gedir, deyin nə pox yiyəcəksin, deyin yiyəcəksən, hələ deyir dinlənsə səni basacaqsın, bu azadlıqdır mı? Kim deyir bunu sizə? Kim deyir bunu sizə? Sevigalayının əməkdaşları. İndi bir dəqiqə deyirlər, yaxın başı. Bir dəqiqə yox, hər gün verməyən kimi ne verirlər? Hal şahidi qismində vətəndaş çağırırlar bölməyə, deyirlər polisə müqamət, polis heç özləri oxumayırlar ki, polisə müqamət bilirlər nə deməkdir? Polisə müqamət o zaman olar ki, bıçaq çıxardarsan. Polisə müqamət çıxarsan, yumruq atarsan, xəsarət yetirərsən. Polis aparır dövməyə deyir ki, Əşaş bilirsiniz, bilirsiniz vətən, burdan başarılı nədir? Xaş edirəm, millətim, bu nədir cəmaq, bu zülmə düşür. Mən dövlət başçımla, bax bu şəhid ailələrinin adıyla, Ulu Heydarımızın adını daşıyan evladı İlham Əliyevdən, cənab prezidentimizdən xaş edirəm ki, gözəl şəxsiyyətli insandır. Və onun gözəl xanımı var. Ondan artıq dərəcə xahiş edirəm ki, bu yazıq insanlara, bizi kimi bu yazıq kiralarda qalan insanlara, heç olmasa bir yer ayırsınlar, yarmarka kimi bu bazarda, biz çörəyimizi qazanaq, acından qırılmayaq.